El bilir ki sen benimsen, yurdum yuvam meskenimsen. Anam doğma vətənimsən, ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan. Bəli, doğrudan da bu gözəl misralar Səməd Vurğun kimi torpağını, vətənini və millətini sevən patriot qələm sahibinin, Azərbaycan xalqının 20-ci əsrdə yetişdirdiyi fenomenal istedad və təkrarsız patriot şəxsiyyətin içindən gələ bilərdi. Səməd Yusifoğlu Vəkilov 21 mart 1906-cı ildə Qazax qəzasının Yuxarı Salahlı kəndində bəy nəslinə mənsub ailədə anadan olub. Şairin ana-babası Mehdixan ağa, Kühənsal təxəllüsü ilə tanınan el şairi, ana-nənəsi Ayşə xanım isə görkəmli Azərbaycan şairi və dövlət xadimi Molla Pənah Vaqifin nəslindən idi. Səmədin 6 yaşı olanda anası Məhbubə xanım dünyasını dəyişib. Balaca Səməd və qardaşı Mehdixan, ataları Yusif ağa və ana-nənələri Ayşə xanımın himayəsində böyüyüblər. Səməd Vurğun ilk şeirlərini qoşma şəklində, seminariyada oxuyarkən qələmə alıb. Təəssüf ki, həmin şeirlər qorunub saxlanılmayıb. Şairin ilk mətbu şeiri Tiflisdə çıxan Yeni Fikir qəzetinin 8 may 1925-ci il tarixli sayında cavanlara xitabən Vurğun imzası ilə dərc olunub. 1956-cı ilin martında Səməd Vurğunun 50 yaşı tamam olub. Şairin yubileyinin keçirilməsinə hazırlıqlar çərçivəsində Azərbaycan SSR-i rəhbərliyi tərəfindən Azərbaycanın xalq şairi adı təsis edilib və ilk dəfə bu ada Səməd Vurğun layiq görülüb. May ayının 12-sində Opera və Balet Teatrında SSR-nin ədəbi ictimaiyyətinin və xarici qonaqların iştirakı ilə şairin təntənəli yubiley gecəsi keçirilib. Yubiley təntənəsindən 2 həftə sonra 1956-cı il may ayının 27-si saat 19:30-da böyük şair əbədi olaraq gözlərini yumub. Onun cənazəsi may ayının 28-dən 30-una kimi Azərbaycan Dövlət Filarmoniyasının binasında saxlanılıb. Dahi şair may ayının 30-unda Bakıda Fəxri Xiyabanda dəfn edilib. Ölümündən sonra şairin adı keçmiş Sovetlər İttifaqının müxtəlif yerlərində əbədiləşdirilib. Görkəmli dramaturq alim, ictimai xadim, iki dəfə dövlət mükafatı laureatı olan dahi Azərbaycan şairinin xatirəsinə böyük ehtiram və ən möhtəşəm hədiyyə də Heydər Əliyevin təşəbbüsü ilə 1974-cü ildə təşkil edilən Səməd Vurğunun ev muzeyi olub. Bu xatirə ocağı eyni zamanda Azərbaycanda yazıcı və bəstəkarların xatirəsini əbədiləşdirmək üçün yaradılan ilk memorial muzey kimi tarixə düşüb. Muzey 19-cu əsrdə inşa edilən yaşayış binasının 3-cü mərtəbəsində 6 otaqlı mənzildə yerləşir. Səməd Vurğun ömrünün son 2 ilini bu mənzildə yaşayıb, gərgin yaradıcılıq və ictimai fəaliyyətlə məşğul olub. Muzeydə 3 otaq, şairin iş otağı, qonaq otağı və yataq otaqları olduğu kimi qorunub saxlanılır, yəni memorialdır. Və bunun üçün biz əlbəttə ki, Xavər xanıma minnətdar olmalıyıq. Səməd Vurğunun həyat yoldaşı Xavər xanım Səməd Vurğunun arxivini, onun əşyalarını, əl yazmalarını ömrünün sonuna kimi, belə deyim, göz bəbəyi kimi qoruyub saxlamış və muzeyə təhvil vermişdi.
Yerdən ayağını quş kimi üzüb, yay kimi dartınıb, oh kimi süzüb, yenə öz sürünü nizamla düzüb, baş alıb gedirsən hayana ceyran. Əzəldən meylini salıb çöllərə, bəxtini tapşırdın bizim ellərə, o qara gözlərin düşdü dillərə, dişlərin oxşayır mərcana ceyran. Bir məsəl qalmışdır ata-babadan, uçarda turacdır, qaçarda ceyran. Bir mən deyiləm ki, hüsnünə heyran, şöhrətin yayılıb hər yana ceyran. Sükuta qərq olmuş ürəyimlə mən, keçirəm yenə də muğam çölündən. Yanında balası yağış gölündən, əyilib su içir bir ana ceyran. Ötən müddətdə muzeyin fondu xeyli zənginləşib, yeni ekspozisiya bölmələri yaradılıb, şairin həyat və yaradıcılığı ilə bağlı ciddi araşdırmalar aparılıb. Toplama işi muzeyin fəaliyyətinin əsasıdır. Bu iş muzeydə planlı surətdə, həm də ayrı-ayrı mövzular üzrə davam edir. Məhz bunun nəticəsində vurğuna aid xatirə əşyaları, orijinal fotoşəkillər, rəsim əsərləri, əlyazmalar, tədqiqat əsərləri, hədiyyələr, ötən illərin qəzet jurnalları və digər materiallar muzeyin fondunu zənginləşdirib. Hal-hazırda muzeydə olan eksponatların ümumi sayı 16 mindən artıqdır. Səmədurun iş otağında onun çox zəngin və çox sevdiyi bir kitabxanası var. O, övladlarına həmişə nəsihət və vəsiyyət edirdi ki, əgər siz bir gün gəlib bu kitabları vərəqləməsəz, onları mütaliə etməsəz, mən o dünyada da bundan xəbər tutacam və sizdən inciyəcəm. Mən elə düşünürəm ki, Səməd Vurğunun əsərləri indi daha dərindən və yenidən oxunmalıdır. Doğrudur, çox vaxtlar elə bilin ki, bizim qədim və orta əsr yazıçılarının, şairlərinin şərhə ehtiyacı olduğunu düşünürlər. Amma əslində qalanda, mətindəki, əsərdəki sözlərin aydın olması onun məzmununun anlaşılmasına kifayət eləmir. Düzdür, Səməd Vurğunun əsərlərində, yaradıcılığında anlaşılmayan sözlər yoxdur. Səməd Vurğunun dilini saf bulaq suyuna bənzədirlər. Amma dediyim kimi, o məzmunun, dilin aydın olması məzmunun tam anlaşılmasına kifayət eləmir. Şairin doğulub boya başa çatdığı Qazax rayonunun Yuxarı Salahlı kəndində də muzeyin filialı olan Poeziya evi fəaliyyət göstərir. Vurğunun ev muzeyi Bakı ilə yanaşı digər rayonlarda da şairlə bağlı təşkil olunan muzey və guşələrin yaranmasına və zənginləşməsinə yaxından köməklik göstərir. Mən bu sətirləri yazdığım dəmdə ürək dilə gəlib dindi sinəmdə. Şair, dəyişməyən cahanda nədir? Oduna, əşqinə hər vaxt yandığın, gücündən dəniz tək dalğalandığın, əbədiyyət deyib günəş sandığın, de hansı mənadır, hansı qüvvədir, söylə dəyişməyən cahanda nədir? Dəyişirilən həyat dəyişən əldir, ancaq alışdıqca odu sönməyən, mərd oğullar kimi üzü dönməyən, bir məslək əşqidir, bir də əməldir, bir də ilk nəğməmiz beynəlmələldir, o hər vaxt ötəcək dildə ağırda. ...1934-cü ildə Səməd Vurğun yazırdı ki, üzərimdə qara-qara ilan başlı buludlar var. Gəril sinəm hücumlara ayğır dalınca toz qopar. Və yaxud da 1935-ci ildə yazırdı ki, döyür pəncərəmi qışın rüzgarı, vaxtsız ölüm müdür üstümə gələn? Çəkilsin gecənin qaranlıqları, ömrə son sözümü deməmişəm mən. 36-cı ildə yazırdı ki, mən miyəm məsləki vicdanı satan, çəkilsin qapımdan bu qara böhtan. Mən ellər bağında azad bir quşam, biraz da vaxtından kez doğulmuşam. İndi bu böhtanlar mənə dar gəlir, saçlarım ağarır, ömrüm gödəlir. Yəni, mən demək istəyirəm ki, burada anlaşılmayan söz yoxdur. Amma əsərin tarixçəsi deyilən bir
anlayış var bizim ədəbiyyatşünaslığımızda. Deməli, adi sıravi oxucu Səməd Vurğunun deyək ki, üzərimdə qara-qara ilan başlı bulud var deyərkən nəyi nəzərdə tutduğunu şübhəsiz anlamır. Və yaxud da Səməd Vurğun o ikinci dediyim qitərinə 29 yaşında döyür pəncərəmi qışın rüzgarı vaxtsız ölüm. Yəni, cavan adam 29 yaşında olan bir adam vaxtsız ölüm haqqında düşünmür. Səməd Vurğun 37-ci ildə Yazıçılar İttifaqının məsul katibliyindən çıxarılıb. Düzdür, indi şairə qarşı haqsız hücum eləyənlər müəyyən qrup adamlar var. Onu deyək ki, o dövrə qulluq eləməkdə, dövrü tərənnüm eləməkdə, mətiyyəçilikdə də ittiham eləyirlər. Amma əslində qalanda Səməd Vurğun şəxsiyyətə pərəstişin ən uzun sürən mənəvi qurbanıdır. Ömrünün sonuna qədər, demək olar ki, 53-cü ilə qədər Səməd Vurğun daim təqib və təzyiqlərə məruz qalır. Səməd Vurğunun ev muzeyinin sonuncu direktoru Səməd Vurğunun nəvəsi Aygün xanım Vəkilova idi. Tale belə gətirdi, yəni acı bir tale ki, o çox gənc yaşlarında bu dünyanı tərk etdi. Və ondan sonra təbii ki, muzeyin direktoru kim olacaq sualı ortaya qoyuldu. Sözün düzü, mən o zaman Vaqif müəllim getmişdi, həyatda yox idi. Və mənə bu təklif olundu Yusif Səmədoğlunun ailəsi tərəfindən, onun xanımı, Nəmidə xanımı tərəfindən. Sözün düzü, mən heç cürə, yəni o zaman heç işləmək fikrimdə yox idi. Heç beynimdə, yəni heç bu haqda fikirləşmirdim. Söhbətimiz oldu, çox inadlı idi bu fikrində və məni nəsə yola gətirdilər və mən razılığımı verdim. Muzeydəki 3 otaq, şairin iş otağı, qonaq və yataq otaqları onun sağlığında olduğu kimi saxlanılıb. Digər 3 otaqda isə Vurğunun həyat və yaradıcılığını, ictimai fəaliyyətini əks etdirən ekspozisiya yaradılıb. Şairin iş otağı. Gördüyünüz kimi burada hər şey sadə və adi. Yazı stolu, stullar, kitab şkafları, ömür vəfa etmədiyindən çəkə bilmədiyi papiroslar və daha nələr nələr. Və bütün bunlarla yanaşı ən çox sevdiyi bənövşə gülünün rəmzi kimi kiçik səbətdəki bənövşə də məhz bu otaqda saxlanılır. Bahar, istəklimsən başdan binadan, ən gözəl qızısan sən təbiətin. Xoşbaxt yaranmısan, xoşbaxt anadan, gözünün odusan şeirin, sənətin. Ən gözəl qızısan sən təbiətin. Sənin də şair tək qanın qaynardır. Yerdə arzuların gül açır rəng-rəng. Başında daima fikirlər vardır. Daima döyünür sinəndə ürək. Yerdə arzuların gül açır rəng-rəng. Sükuta düşmənsən, əzəldən sən də nə yatır, nə də bir sakit olursan, çöllərə min yaşıl xalı sərsən də. Otaqdakı royal da muzeyə gələnlərdə böyük marağa səbəb olur. Bu royalda vaxtilə Səməd Vurğunun əvvəlki mənzilində tez-tez qonaq olan Azərbaycanın milli operasının banisi Üzeyir Hacıbəyov, eləcə də məşhur bəstəkarlarımızdan Qara Qarayev, Fikrət Əmirov, Səid Rüstəmov öz əsərlərini ifa ediblər. Səməd Vurğunun 3 evladı da bildiyimiz kimi, indiki Bülbül adına orta musiqi məktəbində təhsil almışlar. Bu, Vaqif Axra kimi getmiş və sonra konservatoriya daxil olmuşdu, fortepiano üzrə. Və profesional musiqiçi idi, profesional piyanoçi idi.
Və əlbəttə ki, burada, bu evdə həmişə musiqi səsi gəlib. Səməd Furqunun da bilirik ki, musiqiyə böyük həvəsi olmuş. Vaqif deyirdi, yaxşı skripka çalırdı. Xavər xanım da özü vaxtı ilə Tofiq Quliyevlə, Qaraqarayevlə bir yerdə musiqi məktəbində oxumuşdu. Albəniz də musiqidə bir az oxuyub sonra adi məktəbə keçmişlər. Yusif müəllim 8 il burada skripka, bax onun skripkası oradadır. Yəni musiqi, söz və deyək ki, qələm bu aləni birləşdiribdir. Hər bağın, hər bağçanın bir bülbülü şeydası var. Hər duyan qəlbin əzizim, gizli bir sevdası var. Hər bağın, hər bağçanın bir bülbülü şeydası var. Qəlbi oxşar incə bir canan səsi Gah gülər, gah ağlayar Hər dəmdə bir mənası var Ruhi oxşar, qəlbi oxşar incə bir canan səsi Vaqif dramını yada salmaq istəyirəm. Məsələn, deyək ki, orada bizim böyük alimimiz Yaşar Qarayev ilk dəfə bu fikri deyir ki, Vaqif dramında təkcə 18-ci əsrin yox, həm də əsərin yazıldığı dövrün kontekstini anlamaq mümkündür. Orada belə bir məqam var. Ancaq bir şərtim var. Buyurun, görək. Gərək fars dilində yazsın sənətkar. Farsın xeyyamı var, bir dostu var. Nə çoxdur onlarda böyük sənətkar, bizim bu dağların oğluyam mən də, az-az uydururam yeri gələndə. Yəni, həmin dövrdə, 37-ci ildə Azərbaycan şair və yazıçılarının fars dilində yazmaq problemi yox idi. Burada söhbət rus dilinə qarşı, ruslaşdırma siyasətinə qarşı mübarizədən, elə bilin ki, Səməd Uğurlunun mübarizəsindən söhbət gedir. 35-ci ildə yazdığı poemalarından birində deyirdi ki, 100 il ayrı düşdük ana dilindən, məktəbin adına dedik şkola, 100 il Füzuliyə həsrət qalaraq doğma anamıza söylədik mama. Bu istiqamətdə Səməd Uğurlunun çoxlu əsərləri var. Yusif Səmədoğlu da, Vaqif Səmədoğlu da bu Səməd Furqundan evladlarıdır, ancaq hər biri Azərbaycanın mədəniyyətində çox, yəni ki, öz parlaq imzalarını qoymuşlar. Və bu mənada hər birinin haqqı var
Bunu mən öz, bunu tək deyim ki, mən öz tərəfimdən, yox, mənə neçə dəfə deyiblər. İndi ki, onların hər biri ayrı-ayrılıqda muzeyə layiq insanlardır. Yusif müəllimin də çox böyük kolleksiyaları olmuş. Bu iki qardaş ümumiyyətlə yəni kolleksiyalar olmuşdu. Onların bu maraq dairələri çox bir-birlərinə toqquşurdu. Çox yəni ki, sanki bir-birlərinin davamı idi. Gördüyünüz bu saat da muzeyin qiymətli eksponatları arasında yer alıb. Səməd Vurğun dünyasını dəyişdiyi zaman, yəni 1956-cı il may ayının 27-sində, axşam saat 8-in yarısında həyat yoldaşı Xavər xanım həmin bu saatin əqrəblərini dayandırıb. Ancaq biz bu zamanın dayanmağını yalnız saatda görə bilərik. Bizim işimiz davam edir, bizim fəaliyyətimiz davam edir. Biz hər zaman fondda olan gözəl eksponatlarla lazım olduqca muzeyimizin ekspozisiyasında sərgiləyirik. Müasir Azərbaycan dilinin və ədəbiyyatının zənginləşməsində böyük rol oynamış sənətkarın bədii irsi, mədəniyyətimizin inkişafında bütövlükdə yeni mərhələ olmuşdu. Azərbaycan Elmlər Akademiyasının ilk akademiklərindən biri olan Səməd Vurğunun görkəmli ictimai-siyasi xadim kimi xidmətləri də təqdirə layiqdir. Heydər Əliyev Səməd Vurğunu özünün gənclik şairi hesab edirdi və Səməd Vurğun yaradıcılığına bir ədəbiyyatşünas kimi verdiyi bir qiymət də var idi. Deyirdi ki, Səməd Vurğunun yaradıcılığına indiki dövrünə yox, o yazıb yaratdığı dövrün tarixin içərisində qiymət vermək lazımdır. Bu ən doğru Səməd Vurğun irsinə yanaşmağın ən doğru, ən optimal yəni yolu üsuludur. Şübhəsiz Səməd Vurğunun elə bir sənətkar şair olub ki, bəlkə Səməd Vurğun qədər həm sağlığında, həm də ölümündən sonra Səməd Vurğun qədər sevilən bir şair olmayıb. Səməd Vurğun indinin özündə də, xalqın qəlbində, ruhunda Səməd Vurğunun ruhu yaşayır və ola Səməd Vurğunu indi də o əvvəlki məhəbbətinə sevilir. Muzey milli sərvətdir, muzey mədəniyyətdir, muzey tarixdir. Mən hamını bu sərvətdən, bu mədəniyyətdən, bu tarixdən yararlanmağa çağırıram. Şirin bir xatirə tək qalacaqdır dünyada sevərək yaşayanlar, sevilərək ölənlər. Nə qədər Azərbaycan xalqı var, nə qədər Azərbaycan şeiri var, Səməd Vurğun da bir o qədər yaşayacaq. Can alan hər nəğmənin mənası yalnız eşq idir. Göz görüb əl çatmayan yıldızlı bir dünyası var. Çatmayan yıldızlı bir dünyası var.